Əziz və dəyərli izləyicilərimiz, sizlərə yeni gələn məhsulu təqdim etmək istəyirəm. Əvvəlcə qiymətini deyirəm, 27 manat. Dəst halında nə görürsünüz, hamısı bir yerdə 27 manatdır. Deməli, bura bir ədəd belə bir qolbaq daxildir. Sonra sepi, klonu gördüyünüz kimi sepin uzunluğu 50 santıdır. Sonra bir ədəd üzük. Bir dəqiqə bunu düzəldək. Hə, üzüyü, sonra sırğaları. Üzüyün ölçüləri 18, 19 və 20 ölçüdə qeyd edirəm. Təkrar deyirəm, qiymət 27 manat. Keyfiyyətləri çox əladır, radirovkalı məhsuldur. Yəni, məsəl üçün, məhsul var, bir dəfə kraskaya salıb çıxarırlar. Bunda 2-3 dəfə də belə deyək. Yəni, keyfiyyətləri ona görə çox əladır. Alan müştərilər də indiyə kimi narahatçılıq eləməyib.